Asan Xidmət Şəki və Oğuz rayonlarının sakinlərinə xidmət göstərməyə başlayıb. Oktyabrın 19-dan noyabrın 2-sinədək Şəki və Oğuz rayonlarının 215 mindən çox sakini Şəki şəhərində səyyar asan xidmətdən yararlana biləcəklər. Səyyar xidmətlər Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Dövlət və Torpaq Xəritə Çəkmə Komitəsi, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən təqdim olunur. Bu günə kimi, yəni 15 yanvar 2013-cü ildən bu günə kimi artıq 650 mindən çox Azərbaycan vətəndaşı asan xidmət çərçivəsində dövlət xidmətlərindən yararlanmışdır və bunların xüsusi bir pay çəkisi də məhz deməli, mobil asan xidmətlərinin üzərinə düşür və biz tam əminik ki, burada, yəni Şəki şəhərində göstərilən asan səyyar xidmətdən sonra bu say daha da artacaq. Vətəndaş məmnunluğu baxımından bizim deməli, göstərdiyimiz nəticələr daha da yüksələcəkdir. Səyyar asan xidmət Şəkidən sonra Zaqataliyə gedəcək. Jalim Məmmədli, Vüqar Heydərov, APA TV.